Hoş gördük sizləri mənim kanalımda yenidən. Mən sizlərlə birlikdə yəni bu səfər sizə e, litosfer tavaları, platformalar, geosinknalar, həmçinin vulkan və, həmçin və zəlzələlər mövzusunun Dövlət İmtahan Mərkəzində, e, Dövlət İmtahan Mərkəzinin bir coğrafiya testlərinin birinci hissəsində olan suallarını sizə izah etməyə çalışacağam. Ümid edirəm ki, bu testlər sizlərə tapşırıqların həllində, e, bu izahlar isə test tapşırıqlarının həllində kömək edəcək və biz davamlı olaraq çalışacağıq ki bu testləri izah edib kanalımıza yükləyək ki sizlərə daha çox kömək etmiş olaq. Sual 1-ci belə, 1-ci sualımız belədir. Zəlzələnin episentrri nədir? Biz bilirik ki, zəlzələnin hiposentri və episentrri var. Hiposentr zəlzələnin yerin dərindəki ocağıdır. Episentrri isə yer səthində olub həmin ocağa daha yaxın olan ən yaxın olan hissədir. Eləliklə, belə deyək, yaxın olduğuna görə həmin ərazidə zəlzələnin Təkanları daha güclü müşahidə olunur. Ona görə cavab nə olur? 1-ci sualda E bəndi olur. 2-ci sual. 4 yarımçı da yerləşən litosfer tavalarına baxırıq. E, nədir burada cavab? Ümumiyyətlə Afrika materikin 4 yarımçıda olduğunu və Sakit Okeanda 4 yarımçıda olduğunu bilərək, həmin o e, obyektlərin yerləşdiyi litosfer tavalarında 4 yarımçıda yerləşdiyini deyə bilərik. Cavab nə olur? deməli B bəndi Afrika və Sakit okean. 3-cü suala baxırıq. Cənub yarımkəsinə yerləşən vulkanlar. Diqqətlə baxsaq, burada Etna və Vezuvi'nin İtaliyada olduğunu və onların da şimal yarımkəsinə olduqunu A bəndindən bilirik. A bəndinə görə ona görə cavabı çıxarırıq. Cənub yarımkəsini soruşur bizdən. B bənddə yenə Etna var, Hekla var şimal yarımkəsinə. Onda çıxarırıq. C bənddə Fujiama Yaponiyada, o da şimal yarımkəsinə. Onda çıxarırıq. E ye, bəndinə Vezuvini yenə çıxarırıq, Fuji-man yenə çıxarır. Cavab qalır nədir? Koto Papa, Kilimanjaro və Erebus. Erebus Antarktikadadır, Kilimanjaro Afrikada, ekvatordan cənubdadır, Koto Papa xidə e, Cənubi Amerikada, ekvatordan cənubdadır. Ona görə cavab D bəndidir. 4-cü sualda nə deyir? 4-cü sualda deyir ki, cəvan platformalar müəyyənlə. Ümumiyyətlə cəvan platformalar 5 dənədir. Qərbi Sibir, Ön Qafqaz, Turan, Şimali Alman-Polşa və Braziliyadır. Ona görə də cavabımız nədir? A bəndidir. 5-ci sualda şimal yarımköscə yerləşən vulkanlar. Bu səfər biz Neniyeci nəyə, cənubdakılara çıxacağıq. Kilimanjaro A bəndində getdik. Yerə B bəndində getdik. Otobaxt C bəndində getdi. E bəndində Ə daha dəqiq desək, D bəndi Erebus da pozur, E bəndi düzgün cavabdır. 6-cı sual. Zəlzələlər yer qabığının hansı sahələrində daha çox baş verir? Zəlzələlər ümumiyyətlə cəvan dağlarda, geosinknalarda olacaq. Nəngiz zəlzələlər həmçinin vulkanlarda. İndi baxırıq burdan 7-ci suala. Selsimik quşaqların müvafiq gəldiyi sahələr litosfer tavalarının mərkəzi deyil də litosfer tavalarının sərhəddidir. Cavab nə olur? D bəndi. Litasfer tavaların toquşma və aralanma zonaları. 8-ci sualda litosfer qədim platformalarda filis faydalı qazıntıların olmasının səbəbi. Ümumiyyətlə filis faydalı qazıntılar kristallik binövrə ilə bağlıdır. Üzvi mənşəli qazıntılarla bağlı ola. Üzvi faydalı qazıntılar isə çökmə çökmə mənşəli qazıntılarla bağlıdır. Belə desək, sualımızın cavabı nə olacaq? Kristallik binövrənin səthə yaxın yerləşməsi. Çox uzatmayaq. 9-cu sualda platformalara aid olan əlamət Platformaların səthi əsasən çökmə suxurlarla örtülmüşdür. Budur. Çünki platforma iki hissədən ibarət, kristallik nüvə aşağıda qalır, səthi isə üstən çökmə suxurlarla örtülür. Sabit ərazidə platformalar. 10-cu sual: Yer kürəsinin fəal seismik zonaları Biz burada A bəndini götürəcəyik çünki geosinknalları soruşur bizdən. Bizdə əsas 3 belə deyək geosinknal var. Alp-Malaya dağlıq qurşağı, Antkordlier və Sakit Okean odluğu qurşağı birlikdə yaradır Sakit Okean odluğu qurşağını, həmçinin Orta Okean silsiləsini. Ona görə də cavabımız nədir? A bəndidir. 11-ci sual: Geosinknal adlanır Yer litosferin e, nisbətən sabit və möhkəm sahələri deyil də yer qabığının cavan və mütəhərrik sahələridir. Çünki geosinknalarda zəlzələ, vulkan, tektonik hərəkətlər baş verir. 12. Qalxan və yaxud süpər adlanır. Qalxan və yaxud süpət platformanın kristallik nüvərləsinin səthə çıxmış hissələridir. Cavabımız nə olacaq? B bəndi. Ə, belə deyək, 13-cü sual krater. Krater vulkanın elementlərindən biridir. Vulkanın boğazının yer sətinə açılan çökək hissəsidir. Cavab olacaq nə? D bəndi. Vulkan konusunda zirvəsindəki qıv şəkilli çökəklik. Keçək 14-cu suala. Vulkanizm adlanır. Vulkanizm ümumiyyətlə maqma ilə bağlı olan bir prosesdir. Maqmanın yer sətinə doğru püskürməsi, belə deyək, E yer səthindən çıxması ma vulkanizm adlanır. Cavab E bəndidir. 15-ci sual. Palçıq vulkanlar ən çox müşahidə edilir. Yaddınızda qalsın ki, palçıq vulkanlar neftli, qazlı, həm də seismik proseslərlə bağlı olan bir ərazidə olur. Dəqiq, dəqiq cavabımız olacaq A bəndində. Əsasən neftli, qazlı ərazilərdə. 1016-cı sual: Seysmik proseslərin çox zəyh baş verdiyi regionlar geosinknalardan uzaq olan regionları götürəcək. Məsələn, A bəndinə Araq tənzib pozur, B bəndinə Şərqi Afrika pozur, sonra həm də Antdağları pozur. D bəndində Islandiya pozur, çünki geosinknaldadır. E bəndində Kordiller dağları pozur. Cavabımız nə olur? C bənd. Labrador yarımadası, Braziliya yarısı, Avstraliya. 17-ci sualda Yer kürəsini fəal seismik zonalar, geosinknalar götürəcəyi. Cavabımız nədir? Asanlıqla tapa bilərsiniz, burada cavab D bəndidir. Kordiller, Ant, Alpin-Alay, Sakit Okean odlu qurşağı. Sonra əslində burada D bəndində sakit okean odlu qurşağı ə, veribsə, Kardlər anı verməyinə ehtiyac yox idi. Çünki Kardlər an sakit okean odlu qurşağına daxildir. Burada sakit okean odlu qörpüsü isə Asiyanın sakit okean sahillərini, ə, belə deyək, Yeni Zelandiya falan əhatə eləyir. 18 Sakit Okean sesimiş qurşağında yerləşən adalar. Saçtokon seismik qurşanda yerləşən adalar əsasən onun qərb hissəsindədir, Asiya sahillərindədir. Burada nə olacaq? Yapon, Kuril və Yeni Zelandiya da həmsinin bura daxildir. 19-cu sual: Yer kürəsinin seismik cəhətdən daha fəal əraziləri təbii ki, geosinknaları götürəcəyəm. Götürsək burada nə olacaq? Amerikanın qərb sahilləri, Cənub Avropa Alplıqlarına daxildir, Himalay dağları da Alplıqlarına daxildir. C bəndi. 20-ci sual: Atmosfer təvalarının nüfuğu yer dəyişməsi nəticəsində hal-hazırda sahasını genişləndirən su-evəzələri. Yaddınızda qalsın ki, həmişə Atlantik və Hind okeanları genişlənir hazırkı dövrdə və Sakit okean hər tərəfdən tavalarla toquşduğuna görə sahəsi nə olur? Kiçilir. Ona görə də Sakitdə ok şimal buzu kiçik, qocadır. Mən nədir, niyə kiçik deyirəm bilmirəm. Amma Atlantik və Hind okeanları davamlı olaraq ərazilərini, sahələrini genişləndirirlər. Onlar cavan okeanlar. Cavab E bəndidir. 21-ci suala keçirik. Litosefer tavallarının sərhədlərində yaranır. Deməli, litosefer tavallarının sərhədlərində qırışıq dağlar, cəvan ərazilər yarana bilər. Burda cavabımız olacaq B bəndi. Qırışıq dağlar və dərin okean çökəkləri. A bəndində qədim yaylalar pozur, B bəndində şahid dağlar pozur, D bəndində C bəndində şahid dağlar, D bəndində qədim dağlar, E bəndində abisal düzəlişlər pozur. Cavabımız nə olur? Qırışıq dağlar, dərin okean çökəkləri. On 22-ci sualda Azərbaycanın tez-tez müşahidə olunduğu ölkələr A bəndindən Finlandiya ne pozuruq, sabit ölkədir. B bəndindən Belarusu pozuruq. C bəndində Niderland pozur. D bəndində qalsın. E bəndində isə Latviya pozur, Çat pozur. Bizim cavabımız nədir? Çili, Meksika, Yaponiya, Tacikistan hər biri geosinklinal qurşaqda yerləşən ölkələrdir. 23-cü sual. Zəlzələlərin müşahidə olunmadığı ölkələr. Burda zəlzələlərin olduğu ölkələri çıxarsaq, Meksika A bəndindən gedir. B bəndində Nepal pozur, elə birincilən C bəndində İtaliya birincilən pozur. D bəndində İran pozur. Cavab qalar avtomatik nə? Norveç, Avstraliya, İrlandiya, Belçika bunlar platform modeləşən ölkələrdir. Onlarda zəlzələ olmur. Səsmiç quşaqlarında yerləşən ölkələr, burada isə sabit ölkələr çıxsaq, İrlandiyanı A bəndindən çıxsaq, B bəndinə Finlandiyanı tıssaq, D bəndinə Danimarkanı tıssaq, E bəndindən Belçika və Uruqvay çıxsa cavab qalıb nədir? Peru yerləşir And kordilə də, Türkiyə və Azərbaycan yerləşir Alpinala geosinknal qurşağında. 25-ci suala baxırıq. Platformalara aid olan əlamətlər, platformalar Kristallik bir növriyə məhalik olan səhtlər əslində çökmə suhurlarla örtülmüş olan sabit ərazilərdir. Əslində düzəlişlərə uyğun gəlir. Cavabımız A bəndi doğrudur. 26-cı sual platformanın əsas əlamətləri hansılardır? Mütəhərrikdir abəndə bu səhtli çünki platforma sabittir. E, cavab B bəndidir. Bu dövrəsə kristallik suhurlardan təşkil olunub, sabittir. Səhti əslində çökmə suhurlarla örtülmüşdü. 27-ci suala keçirik ə qədim platformalara aid olan əlamətlər, deməli platformalar qədim və cavan olmaqla iki yerə bölünür. Cavan platformalar beş dənədir dedi: Qərbi Sibir, Ön Qafqaz, Turan, Şimali Almaniya, Polşa və Braziliya. Bu platformalar Paleozo yaşlıdır. Qədim platformalar isə Arxei və Proterozo yaşlıdır. Deməli 1-ci variantda olan variant sualımız səhvdir. 2-ci, səthində sən düzəlişlər formalaşır. Bu düzdür. 2. Fils faydalı qatlar səthdə daha yaxın yerləşir. Bu da düzdür. Fəal seçilmiş qurşaq deyillər. Belə də baxsaq 1-dən 4-ə ataq variantlardan 1-dən 4 gitsə qalır bizim A və D variantımız davam edir. Kristalik növrədə çökmə sürətinə ibarətdir. Bəli. Altın magmatik suxlar çökmə suxunun üzərində yerləşir. Xeyr, magmatik suxlar kristallik mineralları təşkil edir və onlar həmişə də çökmə suxlulardan addətən altda qalır. Ona görə cavabımız nə olur? 2 3 5 A bəndi. 28-ci sualda Şərqi Avropa, Avropa və Avropa, Avstriya əliyə və mərkəzi düzənliklərdə vulkanların olmamasının səbəbi platformaya uyğun gəlmələridir. Cavab D bəndidir. 29-cu sual vulkan püskürmələrində yer qabığının hansiləri rast gəlinmir? Təbii ki, Qədim ərazilərdə cavab nə olacaq? Hmm. A bəndində illit təsvir tavalarının daha qədim mərkəz hissələrində, yəni sərhədlərində deyil. 30-cu sual vulkanik mənşəli Islandiya adasını Kuril adalarından fərqləndirən əsas cəhət? 1.2 Islandiya Orta Okean Silsiləsində yerləşir, yəni divergens sərhəddə qurulur isə konvergensiya toquşma sərhəddindədir. Islandiya Kurildən fərqli olaraq divergens sərhəddə yerləşir, Kuril isə toquşma. Cavabımız nə olacaq? tavalların bir-birindən uzaqlaşma zonasında əmələ gəlməsi. E bəndi. 31-ci sualda Quru da və okeanın dibində sıra dağların əmələ gəlməsinin əsas səbəbi təbii ki e, belə deyək litosfer tavallarının üfüqi hərəkəti olacaq. Səbəb nədir? Üfüqi hərəkət nəticəsində ya toqquşurlar ya da ki aralanırlar. Səbəb e, bu da səbəb olur ki, istədi toqquşmada, istədi aralanmada dağlar əmələ gəlsin. Cavab y bəndə. 32-ci sual. Zəlzələ və vulkanların baş vermə ehtimalı çox olan yarımadalar və adalar. A bəndindən Böyük Britaniya pozu. Cavabımız üçündür, çünki orada sabitdir. B bəndində Kola pozu. C bəndində Ərəbistan pozu. D bəndində Koreya yapozu cavabımız nədir? Kamçatka, Java, Yeni Zelandiya. Kamçatkada qlütsovkası var, Javada Krakatoa var, Yeni Zelandiyada isə Ruapehu vulkanı var. Gəldir 33-cü sualla. Sakit Okean odlu quşağında yerləşən vulkanları müəyyən eləyim. Biz bilirik ki, Hekla Islandiyada da ona görə orada deyil. C bəndi yenə Hekla pozu. D bəndi Vezuvi Italiyada da orada deyil. E bəndi Kilimanjaro Afrikadadır. Bu da bu deyil. Cavabımız nə qalır? B bəndi. Klyuts şapkası və Fuji. Amma müvafiq olaraq ə, Kamçatka və ə, Yaponiyada da ona görə Sakit Okean odlu quşağına daxildir. 34-cü sual. Avrasiya materikası iri platformalardan ibarətdir. Şərqi Avropa Çin və Sibir platformalardan ibarətli bir də Ərəbistan əsasən iri platformalar bunlardır. Ona görə cavabımız nə olur? Baxsaq, Sibir, Şərqi Avropa və Ərəbistan cavab E bəndidir. 35-ci sualda diqqətlə baxsa görərək ki, iki tərəf də yüzdə gəlib və ikisi də bir-birinə toxunur, heç birisi əyilmir. Bu nəyə uyğun gəlir? Bu Okyan thavalarının, materik okyan deyil də materik thavaların toquşmasına cavab A bəndidir. 36-cı sualda isə 35-ci sualda fərqli olaraq görürsüz soldakı tava nisbətən əyilir aşağı və sonradan qalxma baş verir. Bu isə o deməkdir ki, sağdakı tava materikdir, soldakı tava okyandır ki, onun altına gölür. Səbəb nədir bəs buna? Çünki okyan tipli təsvir tavası iki qatdan çökmə və bəzaldan, materik tipli Əm, yəni tava isə çökmə qranit və bazalt qatlarından ibarət olduğuna görə daha qalındır, onu əzir salır aşağı. 37-ci suala baxırıq. Düzgün olmayan ifadəni müəyyənləşdirin. Gəlin bunları bir-bir oxuyaq. Mis, qızıl, dəmir filizləri maqmatik mənşəldir, bəli. Demişik ki, mis, qızıl, dəmir filizləri ümumiyyətlə filizlər maqmatik mənşəldirlər. B. Zərzələ vulkan textonik qalxmalar tavaları sərhədinə baş verir. Bəli, tavaların mərkəzə istən sabit olur. C bəndində torf, yanar şist, xörək duzu, qranit maqmatik mənşəldir. Xeyr. Qranit maqmatik mənşəldir, amma torf, yanar şist, xörək duzu bunlar çökmə mənşəldir. Cavabımız nədir? C bəndidir. D bəndinə baxaq. Kür Araz-Padanox-Xoxda ovalıqları geosinklər ərazidələşir. Bəli. Bunları niyə oxuyuram? Çünki burada olan doğru variantları daha dəqiqliklə izah etmək istəyirəm. Nəyinki Kür para, Padan yaxud Poqoxda, həmincə Lənkaran, Orta Don, Aşağı Donay da geosinklərdə yerləşən ovalıqlardır. Baş kömür, neft, gil çökmə mənbəldir. Bundan da yəqin ki, razılaşarsınız. Cavabımız nə oldu? 37-ci sualda C bəndidir. 38-ci sualda cavan platformalar üzərində yerləşən böyük düzənliklər. Biz demişdik ki, cavan platformalar hansılar? Platformalar hansılardır? Qərbi Sibir, Turan, Önqafqaz, Şimali Alman Polşa və Braziliya. Baxaq görək hansı variantlarda var bu cavablar. Cavab nədir? E bəndidir. Turan və Qərbi Sibir. C bəndində isə Braziliya, Orta Sibir götürməyin, çünki Orta Sibir cavan platforma deyil. 39-cu suala keçirik. 39-cu sualda ə, deməli litasev havaların qədim sahələrinə uyğun gələn relief formaları təbii ki qədim sahələrinə uyğun gələn relief formalısı soruşulursa burada biz Cavan dağlarla söhbət gəlməyəcəyik. A bəndində qırışıq dağlar pozuur. B bəndində saxlayırıq. C bəndinə baxırıq. Görürsüz okyan çökeşiklər, riftərələri olmaz. D bəndində Okyan yatağı düzənliklərində materik yamac olmaz. E bəndində sıra dağlar olmaq. Cavabımız nə olur? Geniş düzənliklər və şahid dağlar. Çünki orada artıq tektonik proseslər o qədər zəifliyib ki, orada olan dağlar dağılıb artıq düzənliyə çevrilib. 40-cı sual. Qeyzerlərin geniş yaydığı ərazilər. Cavabımız nə olacaq burada? Həssən vulkanik ərazilər, vulkan olan ərazilər götürəcəyik. Ə baxsaq orda D bəndə Kamçatka da vulkan var, Islandiyada da və Yeni Zelandiyada da. Ona görə də burada nə olacaq? Qeyzerlər olacaq. Qeyzerlərin yayılmadığı əraziləri istəyirsə bizdən. Biz nə edəməliyik? Vulkan olan ərazilər çıxmalıyıq. A bəndə Islandiyada Hekla vulkanı var, çıxırıq. B bəndində qalsın. C bəndə İndoneziyada, Yaponiyada vulkan var, onu çıxırıq. D bəndə Yaponiyada vulkan var, yenə çıxırıq. E bəndində Meksikada, İtaliyada vulkan var, çıxırıq. Cavabımız nə olur? Avstraliya, Braziliya və Belarus. Və yəni bular necə ərazilər olur? sabit ərazilər olduğuna görə nə vulkan var, nə zəlzələ, nə də ki, qeyzer. 42-ci suala baxırıq. Afrika tavası ilə Cənubi Amerika tavasının oxşar cəhətlərini, fərqli cəhətlərini istəyir. Və baxırıq, baxaq görək. 4 yarımçı da yerləşməsi Afrika tavasına məxsusdur. 1 gedir Afrikaya. Qərb səsin okean plitası və tavasına toxunması Cənubi Amerikaya məxsusdur. 2 gedir Cənubi Amerikaya. Atlantik okeanının genişlənməsində iştirak edir hər ikisi, çünki bir-birinin aralandığına görə Atlantik okeanı genişlənir. Hondvana qurusunun tərkibə daxil olublar. Bəli, hər ikisi buna aiddir. Şərqində tektonik çat yerləşir Afrikanındır. Şərqi Afrika sönmə zonası Qırmızı dənizdən başlayıb Zambi çayının yuxarı axarlarına qədər gedir. Orda Tanganyika, Nyasa, Rovd gölləri var. Ətrafında kiçik litotsever tavalar mövcuddur. Bu isə Cənubi Amerika əyətidir. E, kokos, Naska və Karib yerləşir onun ətrafında. Cavabımız nə olacaq? 1-nə 1-nə 5 Afrika əyətidir. 2-nə 6 Cənub-Amerikaya aidd 3-dən 4-sə oxşar cəhətlə cavab təbii ki, A bəndidir. 43-cü suala baxırıq. Burada nə istəyir bizdən? Sakit Okeanın şərqi ilə Sakit Okeanın qərbi arasında oxşar cəhəti istəyir, fərqli cəhətlər istəyir. Yüksək seismikliyi var, aktiv vulkanizm özünü göstərir hər ikisindədir. Subduksiya zonası hesab olunur hər iki hissəsi. Baxsaq görə 1, 2, 3-ə aiddir. Sıra dağlar tamzola şəklində uzanır. Bu Sakit Okeanın şərqindədir, Antkordiliyər. Deməli 3 gedəcək 1-ə. Burdan baxsaq Ə, deməli 3a12-ni olan variantlar A və D-dir, amma davam edirik. Çox sadə ilə adalar qövsü yaranır. Bu Sakit Okeanın qərbindədir. Dünyanın ən dərin çəkişli yeri yerləşir Sakit Okeanın qərbində, Marianla söhbət gedir, 11.022 metrdir. Deməli 4-lə 5-ə aiddir Sakit Okeanın qərbi ilə. E, yox, burada baxaq. 4-lə 5 Sakit Okeanın qərbi. Bəli, 2-yə aiddir. Ona görə qayda bura. 4-lə 5-in 2-yə aid olduğu variant D vəndidir. Ə, cavabımız D bəndidir. 3-dən 6-da təbii ki, saç okeanın şərqinə aid olacaq. Baxaq burada. Orta okean silsələsi və Alpin-Malaya qurşağını istəyir bizdən. Materik havaların toquşma zonasında yerləşir Alpin-Malaya qurşağı. Seçimik cəhətdən fəyaz zonadadır hər ikisi. Nəhəng morfostrukturol reiformasıdır hər ikisi. Deməli 2-nə iki və 3-nə gəlir 3-ə. Litəsfer davaların divergens hərdlərində yerləş formalaşır. Bu gedir orta okean silsələsinə. Sonra Bəzən suyun üzərinə çıxara vulkan adları vulkanik adlar yaradır Islandiya, müqəddəs ilin Azor kimi bu da gedir orta okean sistemində deundasiyaya daha çox məruz qalır alpomalı qurşaq. Deməli 1 ilə 1 ilə 6 gedir 2-yə. Ə 4 ilə 5 gedir 1-ə, 2 ilə 3 gedir oxşar cəhət kimi. Bu da hansı variantda uyğun gəlir? A variantında cavabımız A bəndidir. 45-ci suala baxırıq. Platforma və geosinxron loqşar fərqli cəhətləri istəyir bizdən. İtəsvir təvallaqların sərhədinə yerləşməsi geosinxrona aidddir, itəsvir təvallaqların mərkəzinə yerləşməsi platformaya aittir. Sonra suxurların üfüqi yatım forması geniş yayılı platformada Cavan dağlıq ərazilərə və nollara uyğun gəlir geosinknal, qaxla və enmələrlə məruz qalır. Bu hər ikisi ola bilər. Baxaq bir də dəqiq. Deməli, litosfer tavalarının sərhədində yerləşməsi və cəvan dağlıq ərazilərə uyğun gəlməsi geosinknalındır. 1-dən 4 gedir 2-yə, 1-dən 4-ün 2-yə aid olduğu variantlar A vəndidir. 5, qaxla və enmələrlə məruz qalır, 3-ə aiddir, çünki hər ikisində ola bilər və 2 3 mərkəzində yerləşmə üfüqi yatım forması ilə platformaya aiddir. Cavabımız yenə də A bəndidir. Nə hikmətdirsə. Belə suallarda əslən cavablar A bəndinə uyğun gəlir. Düzgün cavabların söhbəti də təbii ki. Diqqətlə baxırıq burada. Bu testlər kimindir isə bilmirəm. Yəni PDF-i yükləyən insanlar artıq burada İslandiyanın, sonra AP-nin yarmadasını, yar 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 Sicilyanı göstəriblər. 3-ə baxaq. Hekla vulkanı, verilli Vezuvi vulkanı verir və Etna vulkanı verilib. Təbii ki, bunlar rəqəmlərlədir. E, Hekla vulkanı 1-lə verilib. Təbii ki, biz bilirik, o Islandadadır. Islandiya isə xəritədə C ilə işarələnib. Deməli 1-ə C. 2 e, Vezuvi vulkanı verilib. Vezuvi vulkanı İtaliyada, Amapenin yarımadasında. Ona görə də 2-yə B uyğun gəlir. 3-ə isə Sisiliya adasında olan Etna vulkanı uyğun gəlir. Ona görə də 3-ə A uyğun gələcək. Deməli 1-ə C, 2-yə B, 3-ə e, də A. Cavabımız C variantıdır. 47-ci suala baxırıq. Himalay dağları əmələ gəlmişdir. Himalay dağlar yadda qalsın ki, Hind və Avstraliya ilə Avrasiya tavasının toquşması nəticəsində əmələ gəlib. Cavab D bəndidir. 48-ci sual: Fəaliyyətli olan vulkanların ən çox yayıldığı ərazilər, fəaliyyətli olan vulkanlar Sakit okeanın, belə deyək də, sahillərində daha geniş yayılıb, həmçinin Cənubi Avropada Ant dağlarında. Cavabımız C bəndidir. 9-cu suala baxırıq. Fəaliyyətli olan vulkanların mövcud olmadığı ərazilər. Biz əsasən platformaları götürəcəyik. Ural dağlarıdır, Böyük səhraddır, bir də burada Qərb Avstraliyadır. Bax 1 2 6 bizim doğru cavabımız olacaq, E bəndi. Sonra baxırıq nəyə? 50-ci suala. Quversvari adla qrupa harda mələ gəlir? Biz dərslərimizdə izah etmişdik ki, sizə, okeanla mötərik tavas toquşanda Quruda dağlar, okeanda novlar, həmçinin sahillə paralel gösvari adalar əmələ gəlir. Deməli, okean ilə materikin toquşması zonasında. Cavabımız A bəndidir. 51-ci sualda orta okean dağ silsələlərinin yaranma səbəbi. Bax belə deyim də, okean tavalar ayrılır, bir-birindən çatlar gedib-çatır, üst mantiyə, üst mantiyədən maqma püskürüb, ə, orada dağlar yaradır. Cavab nə olacaq? Tavaların bir-birindən uzaqlaşması, divergens sərhəd yaratması. Cavab E bəndidir. 52-ci suala baxırıq. Müasir geoloji dövrdə Sakit Okean sahasının tədirdən keçirilməsinin səbəbi tavalarla toqquşması. Cavab nə olacaq? Matek tipli təsvir tavalarının Sakit Okean tavasıyla toqquşması. Cavab C bəndidir. Məşələrə görə Avrasiya və Materikütün yad olan qədim platformalar qrupunun müəyyənliyi. Bunu bizim şagidlər dərhal başa düşəcəklər çünki biz dərsləri izah edəndə addan Cənub Cənub Materik Gondvanadan ayrılıb Avrasiyaya qoşulan tavaları yad ərazilər kimi göstərmişik. Təbii ki, onlar nə olur? Hindistan və Ərəbistan bu geoloji quruluş baxımından Hindistan Ərəbistan deməli Gondvana yayılmış, daha sonra da onlar yaxınlaşırlar Avrasiya materikininə. Cavabımız nə olacaq? 5.6, yəni C bəndidir. 54 zərrəllərini demək olar ki, baş vermədi sahələri müayinəleyin. İranı çıxacaq y buradan. E C bəndindən İskandinaviya çıxacaq, D bəndindən Atlas dağları çıxacaq, yəni cavan əraziləri. E bəndindən Cənub Avropanı çıxacaq. Cavabımız nə olur? Qərbi Sibir, Braziliya yarısı, yəni Avstraliya. Səbəb orada platformadır, yəni yer səthinin sabit ərazilərdir. 55-ci suala baxırıq. Yer qabının qalıq ayğunluqlarından birinə müvafiq olaraq üzr istəyirəm Yer qabığının qalına uyğunluqlarından birinə müvafiq olan ifadəni müəyyən edin. Dağlarda torpaq əmələgəlmə prosesi daha intensiv gedir. Səbəbi niyə? Çünki dağlarda meyllik var deyə suqurlar toplanıb bilmir. B bəndə geniş düzəlişləri, təsvir tavalarının sərhədinə yerləşir, səfdi mərkəzində yerləşir. Göllər dendrosent düzəlişlərdə geniş yayılmışdır. Göllər daha çox belə deyək də platformaların belə çökək hissələrində uyğun gəlir. Bu da Əhsən, e, buzlaq mənbəşli göllər də hansı ki, ovalaqlara düz uyğun gəlir. E, qırışıq dağlar və təsvir tavalarının sərhəddində yerləşir bu düzdür. Cavan dağlarda seismik proseslər hasil e, seismik proseslər zəif yox, yüksək gedir. C bəndində bir də baxmaq istəyirik. Göllər həmçinin çatlarda, tektonik çatlarda, tektonik əyilmələrdə də geniş yayılıb. Cavabımız nə olacaq orada? D bəndi. Yəni orada cavabımız düzgün cavab kimi D bəndidir. 56-cı suala baxırıq. Yer qabının qanunayğunluq qanunayğunluqlarından birinə muvafiq olan ifadəni müəyyən edin. Cavan dağlar platformada yerləşir. Bu bir-birinə əks olan şeylərdə platforma qoca olan bir şeydir. Geniş düzəlişlər əsasən platformalar üzünə gəlir. Cavabımız bəli, budur. Yəni platformalarda əsasən proseslər zəifləyib deyə ərazilər düzəliş şəklində qalır. 57-ci sual. Təsvir təvalarının konvergensiyə sərhədlərində yerləşən vulkan fəaliyyətli olan vulkanlar. Əsasən biz sakit okean sahillərində olan vulkanları götürəcəyik. Ona görə də ə, biz ə, bir də, bir də sönmüş vulkanları, yəni Çinbara onun Kazbeki, Elbrusu, Savalanı, Ağrı Dağı, ondan sonra Dağmävəndi, həmsin Azərbaycanın Qızılboğaz, Gəlinqaya, Dəli Dağ, Axarbahar, ondan sonra böyük şişirli kimi vulkanlar dırsaq cavabımızı tapa bilərik. A bəndində Fuji, amma şey Chimborazo gedir. B bəndindən eee B bəndi qalsın. C bəndindən Kazbek pozur. D bəndindən Chimborazo yenə pozur. E bəndində Kazbek və böyük şişirli pozur. Cavabımız nə olur? Orsaba taxımı, Etno və Krakatal. 58-ci suala baxırıq. Rəqəmlərə uyğun gələn vulkanları müvafiq ardıcılla müəyyənləyin. Diqqətlə baxsaq, 1 Ekvatora yaxın olan Cotopaxi vulkanıdır, 2 Afrikada Ekvatordan bir az aşağıda olan Kilimanjaro vulkanı, 3 İndoneziyanın Java adasında olan Krakatoa vulkanı, 4 isə deməyə ehtiyac yoxdur, Yaponiyada olan Fujiama vulkanıdır. Elə olanda cavabımız nə olur? Cotopaxi, Kilimanjaro, Krakatoa və Fujiama ardıcıllığı A bəndindədir. 59-cu sualda rəqəmlərə uyğun gələn vulkanların müvafiq ardıcıllığını müəyyən edin. Diqqət 1 görürsüz ki, Islandiya adasıdır, yəni Hekla vulkanı deyə bilərik ona. 2, Apeni yarımadasında olan Etna uğun gəlir. 3, e, hardadır 3? Üç, 3-ə baxaq. Yəni görürük ki, o Kulyutsokqası hardadır o? Kamçatka yarımadasında. Bəli. 4-ə baxaq. 4-ü mən görürəmmi? Hə, xəritədə görürük 4. Deməli, burdadır. E, Amerikanın qərbində o da Shasta vulkanına uyğun gəlir. Şimalda Shasta da, ondan aşağıda isə Rainier. Cavabımız nə olacaq? A bəndidir. Sonra 60-cı suala baxaq. 60-cı sualda nə deyir? Qədim platformalar üzərində yerləşən böyük düzənliklər. Diqqətlə Qərbi Sibiri çıxarıq. Niyə? Çünki Qərbi Sibir qəvam platformadır. A, B bənddə Kür yaradı çıxaraq. Çünki Kür yaraz geosinkronalda yerləşəndir. D bəndində yerləşənlərə dəymirik. D bəndində yerləşənlərdən nəyi pozuruq? Qara Dağ vulkanik və Tibet yayları. Çünki bunlar platforma Qara Dağ vulkanı gələsə geosinkronaldadır. Y bəndindən isə İran yaylası, Simpozuruq, Kür Arazo ovalığı, Pomzuruq həm də Kolorado ovalığı, çünki bunlar geosinknaldadır. Cavabımız nə olacaq? C bəndə mərkəzi düzənişlər, Orta Sibir yaylası, Amazon ovalığı və Böyük Çin düzənliyi bunlar doğrudan da qədim platformalara uyğun gəlir. 61-ci sualda platformalarda yerləşən məntəqələri müəyyən edin. Platformalara baxırıq. 2 Ant Dağlarına uyğun gəlir, çıxdı. 4 Atlas Dağlarına uyğun gəlir, o da yenə pozdur. 5 Himalay Dağlarına uyğun gəlir, o da pozdur. 7 Qafqaza uyğun gəlir, hardasa burada biz Azərbaycan, Azerbaycan, Zagros dağları, hər hansı belə deyək də, İranla uyğun gəlir Azərbaycan-İran sərhədinə. E, demək ki, burada e, biz platformalara uyğun gələn ərazini tapmaq üçün 2-ni 4-ü, 5-i, 7-ni atmalıyıq. Elə olanda cavabımız nə olur? 1 3 6 8. 1 haradır? Amerikanın şimal-şərqi platformadadır. 3 Amazon ovalığı platformadadır. 6 Qərbi Sibir platformadadır və 8 Qərbi Avstraliyada platformadadır. İndi isə 62-ci sualda isə onun əksini götürürük. Yəni bayaqlar dediyimiz 2 Altdağlarının, 4 Atlas Dağlarının, 5 Himalay Dağlarının, 7 isə orada Alp-Malay geosinklinal qurşağının məsə Azərbaycan, Türkiyə və İranla müvafiq gələn hissəsinin onun sərhədləri nədir? Mən cavabımız nə olur? 2 4 5 7. O da hansı variantdadır? A variantda da cavabımız A bəndidir. 63-cü sual: Vulkan elementlərinin müəyyənləşdirin. Vulkan elementləri vulkan ocağıdır, vulkan boğazıdır, vulkanın krateridir. Ona görə də cavabımız nə olacaq? 3 4 6. Lava isə maqmanın yer səthinə çıxandan sonrakı adıdır. Cavabımız 4 6 C bəndində doğrudur. 64-cü suala baxırıq. Sahəlləri tədricən kiçilən okeanları müəyyənlənin. Baqaqlar dedik ki, sakit okeandan şimal uzd okean kiçilir, yəni qəca okeanlardır. 1 4 B bəndində Atlantik və Hind okeanı isə getdicə böyüyür. Sönmüş vulkanlara aidddir. Burdan biz götürəcəyik Qızılboğazı, Dəli Dağı, Böyük İşıqlını. 3 4 5 Azərbaycan vulkanları da a bəndində. Sxemdə nə göstərilir? Görürsüz ki, birinci tava aşağı çökür, ikinci tava yuxarı qalxır. Deməli, birinci tava okeandır, ikinci tava isə materik. Baxaq, hansı uyğun gəlir? diye bende şimali Amerikanı burada materik kimi verəcəyik. Sakit okean isə okean kimi. 67-ci suala baxırıq. 1-ci Ant Dağlarıdır, 2-ci Sakit Okeanın Asiya sahilləridir. 3-cü isə Alpmala geosinknal qorşağıdır. Baxaq görək bunlara nə uyğun gəlir. Sakit Okeanın qərbi hissəsinin zonasını nə ad edir? 2. İki. İki materikin toquşması, tavasının toquşması sonrasında yerləşir. 3. 3 materik və okean təbəllərinin toquşma zonasında nəhəng dağ sistemləri yaranır. Bu antdağlara aiddir 1-ə, Çoxsaylı adlar qövsü 2-yə aiddir, Sakit Okean qərbinə. Nasqa və Cənubi Amerika təbəllərinin toquşma zonasında yerləşir 1, yəni antdağları. Digər geosiknal quşallarının nəzərən fəaliyyətli olan vulkanlar da hazırdır, bu isə 3-dədir, yəni Alp-Himalayda. Deməli nə olacaq? 1-lə 1-ə e, aid olacaq, yəni bir rom rəqəmi ilə 1-ə aid olacaq. 3-lə 3 ilə 5, 1-ə 35, 2-yə 1 və 4, 2 və 6 isə 3-ə uyğun gələcək. Ona görə də cavabımız burada baxaq görək nədir? 26 3 ilə 4, cavab nə olur? A bəndi 1534, 26. Dəqiq bir də baxaq. 1.5 nə idi? Bəli. Cavabımız bu sualda A bəndidir. 66-cı suala baxsaq platformanı görəcəyik. Biz platformada B hissəsinə uyğun gələn kristalik binövrədir. A hissəsinə uyğun gələnsə çökümə qatdı. Gəlin baxaq. Aid olmayanı soruşur. Aid olmayan necə işləyəcək? A platformanın əyilmə xüsusünə uyğun gəlir. Bəli, düzdür. B platformanın qalxanı olduğuna görə daha zəngin Bəli, platformanın qalxanı hissəsidir, amma zəngin daş kövr olmayacaq orada. Filiz faydalı qazıntılar olacaq. B-də 2 səhfdir deməli. 3. B kristalik birlənlə təşkil olunmuşdur, düzdür. 4. BFƏ sayı sıfır olduğuna görə dəğər xeyr. Ümumiyyətlə platforma fəal olmur. 4-də səhfdir, deməli 2 ilə 4 səhfdir. 5-ə baxırıq. Qalın çökmə suxur qatına malikdir. A-nı deyir, bu düzdür. 6-da deyirsə A platforma nəyilmişsəsində nazik çökmə xeyr nazik çökmə deyil, qalın çökmə. Deməli 6 səhfdir. Bizdə isə səhfləri istəyir, 2 4 6. Cavabımız nə olacaq? D bəndidir. Baxaq 69-cu suala. Yer inkiologiya inkişaf dövründə okean və quru sahələrinin yerləşdiyi ərazilərin və tutduğu sahilər daim dəyişmişdir. Onun gördüyü tektonik parçalar tavalar formasında mantelin üzərində daim olaraq müxtəlif istiqamətlərdə hərəkət edir. Mətnə əsasən yaranan reley formalarını müəyyən edin. Təbii ki, belə deyək, üfüqi olaraq hərəkət eləyirsə, burada okean yatağı deyil də adalar qövsü yaralaza toquşmadan, qurda böyük sıra dağlar yaralaza toquşmadan, qədim dağlar yənilər yeyil, platformalar deyil, dərin su okean novları, bəli. Toquşan zaman okeanla materik toquşan zaman dərin su okean novları da ayrına bilər. 2, 3, 6 bizim doğru cavabımızdır. Cavabdır bənd. Keçən 70-ci suala baxaq. Çəkil sxeməsinə görə sinknal inşaf mərhələlərinə aid olan uyğunluğu müəyyənləşdirin. 1-ci çökmədir, 2-ci çökmə və qalxmadır, 3-cü ancaq dağaməlgəlməyə qalxmadır, 4-cü isə dağaməlgəlmənin dayanması platforma mərhələsidir. Baxaq, dağalı proseslər zəifləyir, məs 4-də, deməli 4-ə A uyğun gəlir. Yer qabında yenməsi dağaməlgəlmə prosesləri ilə əvəz və olunur, 3-cü mərhələdir bu. Daqaməl gəlmə üçün üçüncü mərhələdir. 3C Üç yer qabını böyük bir səsi enməyə başlar. Bu birinci mərhələyə aiddir. D isə yer qabı enməsi davam edir, bir səsinisə qalxma olur. Bu isə ikinci mərhələdir. Deməli birə nə oldu? Birə C, 2yə D. Birə C, 2yə D. Birə C, 2yə D, E variantında 3a, 4a. 41-ci 71-ci suala baxaq. Artıq 41 deyirəm, niyəsə bilmirəm. Radio ilə xəbər verildik ki, ölkənin sahillərində təxminən 20 dən sonra 24 saat sonra təbii fəlakət baş verəcəkdi. Bu vaxtı nələr olacaq? Artıq deyil, limanlarda dayanan gəmlər açıq okeana çıxarılmalıdır. Bu açıq okeana çıxarılma tsunami zamanında olur. Çünki sahildə daha böyük dalğalar olur, açıq okeanda isə dalğaların hündürlüyü az olur. Cavabımız nə olacaq? E bəndidir. Bəs tsunaminin baş vermə səbəbi nədir? Ya zəlzələ ola bilər tsunaminin baş vermə səbəbi, ya da ya da belədir vulkan püskürməsi. 72-ci sualımıza baxırıq. Litosfer tavalarının konvergensiyə sərhədlərinə uyğun gələn adalar, yəni toquşma sərhədlən. Burada baxsaq biz A bəndindən Azor pozu, B bəndindən Islandiya pozu, C bəndindən Yeni Azor pozu, E bəndində isə D D bəndində burada Kanar pozu, bizim cavabımız Komorda pozu. Sonra E bəndə isə bəli Kuril toquşumadadır, Yeni Zelandiya toquşumadadır, Yapon toquşumadadır, Aleut toquşumadadır. 73-cü suala baxırıq, əziz izləyicilər. Litəsviya təpaqalarının konvergensiya sərhədlərində yerləşən fəaliyyətli olan vulkanlar. Yenə də eyni qayda ilə B bəndindən Çimbarazon, yəni sönmüş vulkanı çıxarırıq. D C bəndindən Kazbeki çıxarırıq. D bəndindən Heklanı çıxaracağıq, çünki divergens sərhəddədir. Sora Y bəndindən Kazbeki bölüşüncüsəcə cavabımız nə olur? Etna, Fujiyama müvafiq olaraq Sicilyada, Yaponiyada Vezuvi Apennin yarımadasında, Krakatoysa Java adasında harda olacaq? İndoneziyada. Cavabımız A bəndidir. 74-cü suala baxırıq. Rift təsvir təvallarının konvergensiya sərhədlərində yerləşən sönmüş vulkanlar, Fujiyama fəaliyyətli olandır, Etna fəaliyyətli olandır ə sonra d bənddə krokatova fəaliyyət göstərildi, e bənddə kliyos sopkası fəaliyyət göstərildi. Cavabımız nə olur? c bəndi. İlqruz Kalbek Qızılboğaz və Böyük Şiqlı. 75-ci suala baxırıq. 75-ci sualda nə deyir bizə? Platformaların və geosinqnaların yerləşən müvafiq düzənliklərini müəyyən eləyin. Baxaq. 1-də nə verir? Platforma verməlidir. A bəndi səhvdir, çünki platforma deyil kuraraz. B bəndində Kolxida yenə pozur, çünki bu geosignaldadır. J bəndə Qərbi Sibir, Turan, Böyük Çin düzəliyi, Almaniya poşa bəli platformaya uyğun gəlir. D bən 2 isə Qoxida Kür, Araz, Padan, Ləkəran, bəli tamamilə doğrudur. Buna əlavə olaraq biz Orta Dunayı və Aşağı Dunayı da deyə bilərdik. Geo siqnallarda əlçən ovalıq kimi. 76-cı suala baxırıq. Platforma və geosiqnalarda əlçən müəyyən yaylıları müəyyən edin. Baxaq, platformada əlçən yaylılar kimi İranı verib birdə səhvdir, çünki İran Anadolu, Meksika, bunlar geosiklad əlləşir, A-nı pozuruq. B-yə baxırıq, B-də düzdür. Bəli, Orta Sibir, Əhəqqər, Tibet, Dekan, bunlar platforma uyğun gəlir. Görək, ikinci Meksika, Anadolu, Qaraqov böyük özdə bəli. Geosiklad əlləşən yaylarlardır. Bunlara əlavə olaraq biz İranı da deyə bilərik. Sonra Mesetan İspaniyadakı, Mesetanı da deyə bilərik, Yukon-u da deyə bilərik, Tibeti də deyə bilərik. 76-cı sualda cavabımız B bəndədir. Görək nə qədər sual qalıb sona? Təxminən e 14 sual qalıb. Ona görə də səbirli olaq, təxminən 40 dəqiqəlik video alınacaq. Ona görə e 14 suala görə məs videomuzu istəmirəm bitirəm. 77-ci suala baxaq. Vaxtımız getməsin. Qraben istəyir bizdən antiklinal istəyir, terras istəyir. Diqqətlə baxsaq antiklinal bir ayğun gəlir, çünki qalxmadır. Terras pilləkəndidir, yəni 2 ee sonra antikl qrabensə çöküb düşmədi, qırılıb düşmədi, bu da 3. Deməli qrabenə, yəni 1-ə 3 uyğun gələcək, 1-ə 3, 1-ə 3, iki variant da var. 2-yə antiklala 1, 2-yə 1. Bəli, cavabımız D bəndidir. Eee 78-ə baxırıq. Uyğunluğu müəyyən sinklinal çökmədir, yəni 3. Horst qırılıb qalxmadı, yəni 1. Rift dərəcəsi isə 2-dir. E, yəni aralanma nəticəsində orada çatlar yaranır. Cavabımız o sinknalar 1:3, 2:1. 1:3 2:1 hardadır? 1:3 2:1 E bəndindədir. Doğru cavabımız E bəndidir. 79-a baxırıq. Seismikliyin zəif və güclü olduğu ərazilərdə yerləşən paytaxt şəhərlərinin müəyyənləşdirin. Zəif olan şəhərlər. Bakı zəif deyil, çıxdı. Moskva, Oslo, La Paz. Xeyr, La Paz Boliviyanın paytaxtı da orada olmaz, getdi. Cəbənnə baxaq. Oslo, Varşava, Braziliya, Kambera, London. Bəli, bunlarda zəif olacaq. Santiago, La Paz, Tokyo, Meksiko və Manilada isə güclü olacaq. 80-ci suala baxırıq. Xəritə sxeməsən konvergens ərazilərdə yerləşən vulkanları müəyyənləyin. Baxaq orada. 2 konvergentdir, 4 konvergentdir, 5 konvergentdir. Cavabımız da orada 2, 4, 5. Bu açıq sualdır artıq. 81-ci suala baxırıq. Xəritə sxeməsən geosinklinal sahələrdə yerləşən məntəqələri müəyyənləyin. Deməli geosinknal 5 olacaq, 2 olacaq, 4 olacaq. 2 4 5. Çünki digərləri platformadadır. 82-ci suala baxırıq. Avstraliya materikinin qədim platformada təşkili olmasının nəticələri nə olacaq? Düzəliş relief sütunu olacaq, zəlzələ baş verməyəcək. 1 2 Bitkörtlə əlaqəti yoxdur. Qaz faydalı qazlarla zənginliyi olacaq. 1 2 4. Cavan dağlar ümumiyyətlə yoxdur. Çay şəbəkəsi ilə ondan heç bir əlaqəti yoxdur. 1 2 5. Yox, 1 2 4. Cavabımız 1 2 4-dür. Təsas 3-cü suala baxırıq. Fəal seismikliyə mənalı olan adları müəyyənləyin. Artıq bilirik ki, Havayidir burada, Yahvadır və Yapondur. Niyə? Çünki onlarda vulkan var, onlarda zəlzələ olur. 2 3 6. Fəal seismikliyə mənalı olan adları müəyyən eləyin. Yenə Yaponu götürəcəyi, Azoru götürəcəyi və Siciliyanı götürəcəyi. Çünki onlarda divergent konvergensiya sərhədləri yerləşirlər. Onlarda vulkan və zəlzələlər olur. 85-ci suala baxırıq. Islandiya və Yapon adalarına aid olan oxşar xüsusiyyətlər. Islandiya və Yapon adalarının oxşar xüsusiyyətlər biri divergentdədir, digəri isə konvergentdə, amma sərhədlərdə bir düzdür. E, sonra geotermal enerjidən istifadə olunma olacaq. Bunlarda biri üç, seismik cəhətdən sabit deyillər, bunlar fəal adalar. E, sonra şimal yarımkürəsində yerləşmə, bunlar üçün oxşar cəhət olacaq. Cavabımız nə olacaq burada? 1 1 3 6 85-ci sual üçün doğru cavabdır. 86-cı suala baxırıq. Uyğunluq pozulmuşdur. Axtarırıq. Qərbi Sibir akkumulyativdir. Cavan platformalı, ovallıqdır. Bu düzdür. Tibesti şahit dağıdır. Qalın platformalı, yüksənlidir. Xeyr. Tibesti yayladır. 2 sərtdir. Amazon akkumulyatı düzənlik, Cavan platformu, xeyr, Amazon qoca platformadır. Nə şey, qədim platformu bu da səhvdir. Turan akkumulyatı Cavan platformu ovalıq, düzdür. Kur-Araz alluvial düzənlik, geosinknal, ovalıq, bu da düzdür. Davamımız nə olacaq? 2, 3. Bir də çünki səhv olan lazım idi. 87-ci suala baxırıq. Yorulmamısınız ki, davam edirik, bitirək bunu. Uyğunluq pozulub, Orta Sibir denudasiyon düzənlik, qədim platforma, hündürlük 5 metrdən çoxdur, bəli, yayılıdır. Bir düzdür. 2, İran denudasiyon düzənlik, geosinknal, hündürlük bəli, bu da düzdür. Mesopotamiya allüvyal düzəliş, qədim platforma, bəli bu da düzdür, 4. Kür-Araz akumulyativ düzəlişdir, cavan platforma. Xeyr, Kür-Araz platformada deyil, Kür-Araz geosinknaldadır. 5. Braziliya denudasiyon düzəlişi geosinknal səhvdir, çünki bunlar Braziliya geosinknaldadır, cavan platformadadır. Cavabımız nə olacaq? Səhv olaraq 4, 5 uyğunluq pozulubdur. Bunlar bizim üçün doğru cavablardır. Sonra baxırıq nəyə? 78-ə düzgünca səbəb-nəticə əlaqəsini müəyyən edin. Azərbaycan geosiknal sahədə yerləşdiyi üçün geotermik potensial böyükdür. Xeyr, kiçikdir. 2. Tektonik sınmaz zonalarda mineral və termal bulaqlara rast gəlinir. Bu ola bilər Avrasiya və Hind-Avstraliya tavasının toquşması nəticəsində Qafqaz dağları yaranır. Xeyr. Qafqaz dağları Ərəbistan və Şərqi Avropa tavasının toquşmasından yaranıb. Sonra subduksiya prosesi rift dərəsi yaranır. Xeyr. Subduksiya prosesində nov yaranır. Rift dərəsi divergentdə yaranır. Yerin daxilində yüksək temperatur və təzyiq metamorfik sürdürlər yaranır. Bəli. Cavabımız nə olacaq? 2 və 5 doğru cavabımızdır. 89-cu suala baxırıq. Hansı ölkələr üçün neotektonik hərəkətlər, yəni yenilikdə hal-hazırda baş verən hərəkətlər, paleotektonikə qədim hərəkətlərdir? Baxaq. Birinci ölkə hansı ölkədir? Birinci ölkəni görürəm, burada Perudu baş verə bilər. Bəli. İkinci ölkə Mərkəzi Afrikadadır, bu olmaz. Üçüncü ölkə Avstraliyada olmaz. Dördüncü ölkə e, Türkiyədə olar. Altıncı ölkə İspaniyadadır, olar, çünki Alpamalagosinqnaldadır. Beşi isə Finlandiyada olmaz. Cavabımız nə olur? 1 4 6. 89-u bitirdiki, biraz səbirli olun, artıq 90-cı sualdayıq. Xəritə sxemdə nə göstərilib? Deməli, Cavan Nasqa ilə Cənubi Amerikan toquşması verilib. Baxaq Naskahardadır. Burada nə istəyir bizdən? Vulkanları müəyyənləyin. Orda əslində 4 dənə vulkan var fəaliyyətdə olan. Ruizdi, San Pedrodudı, Cotopaxi-din, Llullaillaco. Əsasən bax bunlardır. Ona görə də 2-ni götürürük, 4-ü götürürük və 6-nı götürürük. Həm də orada Chimborazo sönmüş vulkanı var. 2, 4, 6 bizim nöyümüz orada doğru cavabımız. 91-inci suala baxırıq. E, Paleotektriklə neotektonikin oxşar və fərqli cəhətlərini istəyir. Baxaq. Kainozey erasında baş verən neotektonikdir. Bu hərəkətlər hazırda kataklizma səbəb olur. Bu da neotektonikdir. Deməli A ilə B ikiyə gedəcək. Litosfer tavaların üfüqi və şaquli hərəkətləri ilə müşahidə olunur hər ikisi. Qədimdə e, baş vermiş tektonik proseslərdir paleotektonik. E, bu proseslər nəsadən yaranırsa, hazırda platforma məcburiyyəti və ya tektonik paleotektonikdir. Deməli 1 olacaq D ilə E, 2 olacaq A ilə B, 3 olacaq C. Sonra 92-yə baxırıq, uyğunluğun müəyyənliyi deyir, konvergent, yəni toquşma sərhəddi, divergent, yəni ayrılma sərhəddidir. Baxaq, orada D Islandiya divergentdir, A Pasxa divergentdir. Deməli, divergentə olacaq D ilə A ilə D, yəni 2-yə konvergentə B, C, E. Bunlar isə toquşma sərhəddidir. 1-ə olacaq B, D, E, 2-yə olacaq A və D. 93-cü suala baxırıq, platformalara və geosinklonlara uyğun Gəlin uyğun gələnləri düzənləşdirəyik. Şərqi Avropa platformadadır, Kür Araz geosinklaldır, Turan platformadadır, amma ə, qədim deyil, diqqətli olaq burada. Qərbi Avstraliya platformadadır, Meksika isə geosinklaldır. Ona görə cavabımız nə olacaq? A-n, -an D, qədim platformaya uyğun gəlir. B-n y -E isə geosinklala. Burada Turanı heç birisinə aid elmir, çünki Puranov alığı və digər 4 ərazi Cavan platformadır. Əvvəldə 2 dəfə demişəm onu. 94-ə baxırıq. 94-də deyək, platformaların çökən və qalxan səratlərində yerinə yaranma, yaranma ehtimalı olan faydalı qazdır. Yəni çökənlərdə olacaq çökmələr, qalxanlarda olacaq filizlər. Baxaq, neft qaz gedir çökənə, dəmir filizi mis gedir qalxana, təbaşır xörək duzu gedir çökənə, yəni A-nə C gedir çökənə, qurğuşun və sink bunlar metalı gedəcək qalxana. Polimetal filizlər və qonur kömür diqqətlə baxın. Biri filizdir, biri çökmədir. Deməli, e, bunlar heç birisinə aid deyil. Çünki e, qarışdırılıb burda artıq. Ona görə də A ilə C gedəcək çökməyə, B ilə D gedəcək qalxana. Bununla da Mən böyük bir e, mövzulardan birini izahını sizlər üçün yekunlaşdırmış olduram. İstəməzdik videomuz çox uzun çəksin, amma nə qədər də sürətli danışsam artıq baxırsınız ki, 42-43 dəqiqə başa gəldi bu video. Ümid edirəm ki, bu videonu izləmək sizlərə bu mövzunu daha yaxşı başa düşməyə, anlamanıza kömək eləyəcək. Sizləri kanalımızda görməkdən xoşuq biz. Bizə çox xoşdur ki, sizlər bizim videolarımızı izləyirsiniz, onlardan faydalanırsınız. İnşallah ki bu layihəmizi, bu video çəkilişlərimizi davam etdirəcəyi, bütün coğrafiya mövzularını, həmçinin digər fənlərdən olan mövzularımızın izahını bu kanalda yerləşdirəcəyi, ki, siz pulsuz bu, olaraq bunlardan istifadə edərək öz biliklərinizi artirasınız. Elə məqsədimiz də budur. Bir daha sizlərindən sağollaşıram. İnşallah növbəti videolarda sizlerle görüşmək ümidiylə sağ olun, özünüzə yaxşı baxın.